close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays. And şəkli görüb başa düşərsiniz ki, söhbət nədən gedir. Dünən gecə saat 3-də təsadüfən şəkil çıxdı qabağıma Xoşqədəm xanımın səhifəsində və səhərə qədər inanılmır ki, yəni
ancaq bu haqda fikirləşmişəm. Dəli kimi ancaq Esmanı Rusəvə kimi qucaqlamışam, öpmüşəm, uzanmışam, qucaqlamışam, öpmüşəm, uzanmışam, başını sığalı, esxalı söz deyib, gedib təzdən yerə uzanmışam. Yəni, özümə asılı olmayaraq, çünki insan öz uşağı gözünün qarşısına gəlir. Və Xoşqədəm xanımın axıda yazdığı o cümlələr ümumiyyətlə məni çox təsirləndirdi. Yazıb ki, o anda kimi çağırırdın, necə dözdün o ağır acıya, həqiqətən də dostlar, insanın başına bir iş gələndə insana elə gəlir ki, o bu bir yuxudur. Mən avtomobil qəzası keçmişdim, mən o an elə bilirdim ki, yuxudur, yuxu görürəm. Yəni, o qədər qorxmuşdum ki, yəni, qulaqlarım belə gümbüldüyürdü, yəni, elə bilirdim ki, yuxu görmüşəm. Bu qırcığaz hələ də rəhmətə getdi, amma o anda o başa düşmür ki, onun başına nəşkə, o elə bilir ki, o yuxu görür, siz təsəlcə gətirsiniz, o ağır acılar olacaq dözüb, öldürüb, yandırmaq, nə deməkdir, yəni, ümumiyyətlə, belə şeylər səhifədə, ümumiyyətlə, çox paylaşmıram, qalmadan, çox girmirəm, özünüz bilirsiniz ki, siyasətə çox girən adam deyiləm, amma uşaqlarla bağlı bir şey olanda mənə çox pis təsir edir, həqiqətən. Fikirləşdim ki, səhifə böyükdür, izləyən çoxdur, başqa ölkələrdən, bəlkə insanlar görsün bu vəhşiliyi və sizdən də xahiş edirəm, hamı öz səhifəsində paylaşsın. Bugünkü günün, günlərin qalmaqalı bu olmalıdır. Hansı budalar bir-birinə qoşuldu, qaçdı, hansı müğənni bir-birinə qulu dedi, nə bilim, çox şeylər var. Bunlar bizə lazım deyil. Əslində, bunları gündəmə, bunları üzə çıxartmaq lazımdır ki, bu hörmətli prezidentimizə qədər geçsin, çatsın bu söhbət. Ən azından belə işlər görənlər tapıb onlara elə bir cəza vermək lazımdır ki, edam, ölüm cəzası və vəhşi amansızlıqla edam vermək lazımdır ki, ən azından balaca qızcığazlara, uşaqlara, balaca uşaqlara əl qaldıranda ən azından qoxsunlar ki, desinlər ki, birdən məni taparlar, mənim başıma bu oyunları açarlar. Ona görə də anca onlara çox pis cəzalar vermək lazımdır. Mən bilmirəm, mən nə deyim, necə danışım ki, ürəyim soysun, amma hamıdan xahiş edirəm ki, paylaşın bu qızcığazı. Qoy bu vəhşiliyi hamı görsün. Bilirsiniz, düşmən nə deməkdir düşmən? Düşmən illa ki, başqa millətdən olmalı deyil ki. Düşmən elə öz düşmən, elə bu hadisəni, bu qətli edən insan özü elə düşməndir. Öz millətinin balasını öldürən elə özü düşməndir. Yəni, düşmən illa ki, başqa millətdən demək deyil ki. Yəni, mən bu insana düşmən adı verdim. Bütün tanınmışlar, bütün məsləkdaşlarım, bütün mənim tələbələrim, məni sevən bütün insanlar, qardaşım Cavidan, Ayan qızım, öz komandam, əziz komandam, hamıdan xahiş edirəm ki, bunu paylaşmaq lazımdır. Bu məsələni böyütmək lazımdır, həqiqətən də. Bu qatil tapılmalıdır. Bu insan cildinə girən şeytan, cin, bunu törədən alçaq tapılmalıdır.